Əfqanistan qadınlar üçün çox təhlükəli ölkədir. Bu ölkədə qız övladının doğulması ailələri qəm-qüssəyə batırır. Bir neçə qız övladı isə artıq faciə deməkdir. Belə kişilər lağ hədəf olurlar, qadınlar isə elə öz həmcinslər arasında ələ salınır. Hətta qızların özləri də böyüyüb ağıl kəsəndən sonra qız doğulduqlarına peşman olurlar. Çünki bütün ömürləri köləlikdə, ev dustaqlığında keçir. Bu ölkədə qadınlar oxumaq, işləmək bir yana, heç dükan bazarı da çıxa bilməzlər. Publikas xəbər verir ki, valideynlər bunun çıxış yolunu tapıblar. Ailədəki qız övladlarından birini oğlan edirlər. Adını da Bacapoş qoyurlar, yəni oğluna bənzər qız. Qərbə əsaslansə də bu ölkə əhalisi tərəfindən qəbul olunmuş addımdır. Çoxsaylı qız övladlarından biri oğlan kimi böyüdülür, hətta ona oğlan adı verilir. Saçları qısa kəsilir, oğlan paltarı keyinir. Ataya çöl işlərində kömək edir. Əvəzində isə oğlan kimi azadlıq qazanır, oxuya işləyə bilir. Həyat bacada oğlanlarla futbol və digər kişi oyunlarına sərbəst qatılır. Bu qızlara digər bacılara nisbətən daha hörmət olunur. Bir şərtlə ki, qız mütləq oğlan olmağın haqqını versin. O özünü qız kimi apara bilməz, ağır işlərdən şikayətlənə bilməz, mütləq kişi kimi döyüşməyə bacarmalıdır. Həmçinin inanclı əfqanlar hesab edirlər ki, qızlardan birinin oğlanlaşması ananın mütləq tezliklə oğlan doğacağına zəmin ola bilər. Amma problem bu cür qızların yetkinlik yaşına çatandan sonra başlayır. Onlardan bəzilərinin baxışları həqiqətən də dəyişir. Kişi kimi qadınlara meyl salırlar. Ayrı getmir, nikahdan kənar qadınla yaşayırlar. Çünki dini və dövlət qanunlarında eyni cinsli nikah yasaqdır. Lakin əksəriyyəti hətta buluğa çatandan sonra yenidən qadın qılafına qayıdır. 18-20 yaşlarında mütləq qohuma əri verilir. Çünki yad adamlar belə qızları özlərinə arvad etmək istəmirlər. Bacapoşlar yenidən qadınlaşsa da kişi xarakterləri dəyişmir. Ailədə söz sahibi olurlar, yemək pişirə, ev işləri görə bilmirlər. Qadın incəliyindən uzaq olurlar. Bəziləri isə azadlıqlarından istifadə edib başqa ölkələrə köçür, ya da öz ailəsində söz sahibi olurlar. Məsələn, Əfqanistan Milli Assambleyasının üzvü Əzizə Rəfayət vaxtı ilə Bacapoş olub. Odur ki, indi kişilərin arasında rahat siyasətlə məşğul ola bilir.